Aşağıdakılardan hansı səhvdir? Kökün zonaları göstərilibdir və bu göstərilən rəqəmlərdən hansı səhv olacaq? Baxaq cavablarımıza. 3 rəqəmi ilə göstərilən hissədə tam formalaşmamış borular olur. 3 rəqəmi ilə kökün deməli böyümə zonası göstərilibdir. 4 rəqəmi bölünmədir. Bölünmə. 3 rəqəmi böyümə zonasıdır. Böyümə. 2 rəqəmi sorucu zonadır. Sorucu. 1 rəqəm isə ötürücü zonadır. Ötürücü. Bunların hər biri zonadır. 4 zonamız var idi. Göstərdik. 5 rəqəmi ilə göstərilən kök üstçüyüdür. Kök üstçüyü zona sayılmır. Üstçüyü. Tamam. Demək 3 rəqəmi ilə göstərilirsə tam formalaşmamış borular olur deyir bizə. Tam formalaşmamış borular bu səhvdir. Çünki bizdə belə deyək ki, tam formalaşmış borular vardı və bu 3 rəqəmi ilə göstərilən hissədə tam formalaşmamış borular olur. Bu düzgün cavabdır. Yəni belə deyək ki, səhvi axtarırıq biz, səhvi tapaq və formalaşmamış dediyi üçün və bu düzgün cavabdır. Tam formalaşmamış borular 3-də olur, formalaşır 2-də və ya 1-də olur. Onun üçün də bu düzgün cavab olaraq götürürük. Biz bunu səhv axtarırıq. 5 rəqəmi ilə göstərilən hissədə hüceyrələr vaxtaşırı məhv olur. Törədici toxuma vasitəsilə yenisi əmələ gəlir. 5 rəqəmi kök üstçüyüdür. Bəli, burada bölünmə zonası mitoz yolla bölünür, vaxtaşırı əvəz eləyir. Həm kök üstçüyünü, həm də böyümə zonasını əvəz edəcək. 2 rəqəmi ilə göstərilən hissədə əmici tellər vasitəsilə bitki torpaqdan su və üzvü maddələri udur. 2 rəqəmi ilə su və mineral duzları udur. Yəni 2 rəqəmi sorucu zonadır, düzdür, suyu udur, düzdür, üzvü maddələri udmaz. Ona görə də bu cavabımız səhv olaraq qeyd edək. 1 rəqəmi ilə göstərilən isə əmici tellər məhv olduqdan sonra əvvəlki sorucu zonadan yarana bilər. Deməli, 1 rəqəmi ötürücü zonadır, bəli, sorucu zonadan yaranır. Əmici tellər məhv olundan sonra ötürücü zonaya başlanğıc verir. Bu da düzgün cavabdır. 4 rəqəmi ilə göstərilən hissədə hüceyrələr daim mitoz bölünmə üsulu ilə bölünərək sayca artır. Bəli, 4 rəqəmi dedik. Burada mitoz bölünmə gedirdi. Mitoz bölünmə törədici toxuma demişdik biz bura. Həm böyümə zonasına, həm də kök üstçüyünə gedir. Düzgün cavabımız deməli, yəni səhvi axtarırıq. Biz 2 rəqəmi ilə göstərilən üzvü maddələr yazılan variant olacaqdır.